Bak, ben buradan sual veririm. Bak, bu filtreler hamsıya uçup dağılıp. İndi bu qopup düşse yere, bunun bir xəsarət olsa necə olacaq? Hamsıdakı körpü uşaqlardır. Kanalımıza müraciət edən Sabirabad rayon sakini bildirir ki, rayonun Hacıbəbir kənd orta məktəbi qəzalı vəziyyətdədir. Təhsil ocağının tavanı artıq çökmək üzrədir, lakin aidiyyatı qurumlar məsələ ilə maraqlanmır. Şikayətçi əlavə edir ki, məktəb körpə uşaqların təhsil alması üçün təhlükəlidir. Vətəndaş kanalımız vasitəsilə təhsil naziri Emin Əmrullayevə müraciət edir və uşaqların təhlükəsiz təhsil alması üçün məktəbin təmir olunmasını və ya yenidən tikilməsini xahiş edir. Burası Sabirabad rayonunun Hacıbəbir kəndinin orta məktəbidir. 3 tane kəndə baxır. Sabirabad rayonu Hacıbəbir qardaş kənd, hətta çöl 5 dəlində. O görürsünüz ki, uşaqlar gəlir bura. Bu məktəb çat verib, pəncərələr ya da köhnə. Demək olar ki, bu qəzalı vəziyyətdədir. Demək olar ki, o qəzalı vəziyyətdədir. Bunun vaxtı çoxdan keçir. Baxın, üstlərdəki şifirləri sınıb dağılıb. Juba fikir verin. Yəni bu təhlükəlidir. Xahiş edirik, kim baxır, kim maraqlanır, təhsil nazirinə müraciət edir ki, buna bağlı bir problemə köməklik göstərsin. Partlaq partlaq olub, çat verib. Neçə yerdən var ki, məktəb ki, dağılıb gedib, neçəncə ilin məktəbidir. Bunun üstün şifirləri də pis gündədir ki, baxın, burada yəni uşaqlar dərs keçir, görbək uşaqlar, birinci, ikinci sınıf, üçüncü sınıflar, üç dənə kəndə baxır, məktəb pis gündədir. Baxın, görsünüz ki, burada həmin kəndin məktəbidir. Bax, görsünüz ki, heç olmasa bunu təmir eləsələr, yaxşı olar. Baxın, bu piltələr hamısı uçub tökülüb, dağılıb. Yəni bunun sabahları burada uşaqlar dərs keçir. Bax, mən buradan sual verirəm. Bax, bu filtrlər hamısı uçub dağılıb. İndi bu qopup düşsə yerə, bunun bir xəsarət olsa necə olacaq? Hamısıdakı körpə uşaqlardır. Yəni bu taxtalar da çürüyüb. Baxın, hamısı yayda isti olur. Bunlar nə bu kabellər, hamısı köhnə deyil. Biz xahiş edirik təhsil nazirimizdən ki, bura ayrılsın, bir təmir olsun, ya bir modul tipli məktəblər tikilsin. Bu orta məktəb uşaqlarına yaramır. Məktəb özü çoxdan surokun keçib. Görürsünüz ki, çöküb. Bunların hamısı çat verib, ağır piltələrdir. Baxın, neçə yerdə bax, bu vəziyyətdədir. Hamısı bax, bunların ağır piltələrdir. Sabirabad rayonunun Hacıbəbir kəndində dəfələrlə gəliblər, düz çəkiliş edilir, müraciətlər olunur, amma çox təəssüf ki, baxın, körpə uşaqlar bu köhnə uçuq məktəbdə oxuyurlar, hələ bunları təmiriyyət edilir, çox təəssüf ki, baxın, görsünüz ki, bax, bu piltələr də uçur, neçə illərdir bax, bu vəziyyətdədir, bax, bu özü xəstəlikdir, baxın, görsünüz ki, bu özü xəstəlikdir. Dəfələrlə müraciətlər olunsa da gəlirlər, qeydiyyata alırlar, amma heç bir nəticə yoxdur ki, yoxdur.